Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilərimiz. Xırdalanda evimiz açığa çıxıb. 4 otaqlı bu evin həyətidir. Devi için size tanış edeceğim. Daxil olur eve. Bu evin zalıdır. Birinci mertebede yerleşir. Birinci mertebede bir otağ, bir mətbəx, bir sanuzer qovşağı yerleşir. İkinci mertebede üç otağ, bir sanuzer. Bu da həmin evin mətbəxidir. Tam təmir olunur. Buraya evin sanuzelidir. Buraya evin sanuzelidir, aksesuarlar da koyulur. İki mertəbəlidir, dörd otaqlıdır, kupçalıdır, qazı, suyu, işini daim edin. Çıxıq ikinci mertəbəyə. İkinci mertəbəli tanış edəcəm sizinlə. Bu ikinci mərtəbələşi bir otağı. Bu ikinci mərtəbənin ikinci otağı. Geniş otağıdır, gördüyünüz kimi. Bu da evin üçüncü otağı. Bu ev kupçalıdır, qiyməti 54.500 manatdır. Real alıcılara endirim olacaq. Bu da evin ikinci mərtəbədəki sanuzeridir. Burada aksesuarlar qoyulur. Bu evin bir eyvanı da var. Görürsünüz. Satışda bu tipdə evlərimiz çoxdur. Müxtəlif yerlərdə, müxtəlif qiymətlərə. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın.